Deməli, kameranı bura sabitlədim və istəyirəm ki, sizə nə almışam, nə sifariş verilib. Burada demək ki, həm mənim, həm də ki, başqa qohum, nə bilim, qonşunun sifariş verdiyi məhsullar var. Həmin məhsulları istəyirəm ki, sizlə bölüşüm. İlk öncə bundan başlamaq istəyirəm. Belə bir kremdir. Səhv eləmirəmsə vitamin C kremdir. Bu ləkə üçün idi, üz ləkəsi üçün. Mənə aid deyil. Baxaq necə bir şeydir ki, hə, belə qabı var. Mənə aid olmadığı üçün açmıram için. Amma ölçüsü balacadır. Yəni bildiyimiz kimi də Temudan gələn hər şey çox balaca gəlir. Portağal tərkiblidir. Bunun üzərində, yəni bunun tərkibində ləkə üçün də, əsas yəni ləkələri aparmaq üçün, üz dərisini açmaq üçün də onun üçün istifadə olunur. Daha sonra belə kabralar idi. Digərini tapa bilmədim. Neysə tapsam göstərərəm. Belə kabralarda arxasını göstərmirəm. Çünki şəxsi kabradır. Arxasında şəkil var, vurulub. Ona görə arxasını göstərmirəm. Daha sonra bu səhv eləmirəmsə mənim tripodumdur. Buna qədər səbirsizliklə gözləyirdim ki. İnşallah yaxşı olar. Hə, mənim tripodumdur. Baxaq necədir. Neysə belə ayarlayırsam. Burada da ayaqlar belə. İndi bunu özüm gərək baxım görüm necədir. Üstünə baxın. Burada da xanımlar həm bu tripod kimi istifadə olunur, həm də ki selfie çubuq kimi istifadə olunur. Burada görürsünüz onun knopkası falan var. Məncə bu səhv eləmirəmsə. Hə, ay sağ ol, belə. Görürsünüz selfie çubuq kimi də istifadə olunur, açılır, bağlanır. Yəni kullanışlı bir şeydir də, sərfəli bir şeydir. Həm selfie çubuğu, həm tripod kimi.